Mağazamızın ünvanı Sabir küçəsi. Uşaq aləmi ilə üzbəüz. Gül parfümeriya. Bugün sizi Bərdə şəhərində fəaliyyətdə olan Gül parfümeriya mağazası ilə tanış edəcəm. Belə ki, mağazamızda biri-birindən gözəl kampaniyalar sizləri gözləyir. 50 manat dəyərində alış-veriş edən müştərilərimizə kosmetika çantası hədiyyə. Bundan əlavə 20 manat dəyərində alış-veriş edən müştərilərimizə isə bax belə gözəl hədiyyələrimiz var. Bura isə biz xanımların ən sevdiyi köşədir. Belə ki, mağazamızda bir-birindən fərqli kosmetika brendləri mövcuddur. Bununla da qalmayıb, siz xanımlar üçün çox möhtəşəm kampaniyalar təşkil etmişik. Mağazamızda tək kosmetika yox, hətta sizlərin bax belə zövqünə oxşayan bir-birindən gözəl bijuteriyalarımız da mövcuddur. Hətta bu stenddə də sizləri düşünərəkdən hər bijuteriya alana xüsusi hədiyyələrimiz var. Onu da qeyd edim ki, daimi müştərilərimizə özəl indirimlərimiz olacaq.